Xocalı sakiniyəm. Özüm Xankəndi, atam Xocalı doğulub. Mən özüm köçüb Xankəndi doğuldum. Xankəndi evimi yandırdılar 4 dənə qızına. Kömür, körpü uşaqlarını. Ən böyüğünün 6 yaşı vardı. Gece saat, o gece saat ermənilər yandıranda götürüb 12 kilometri, Urbaşkanı yandırıb şeylib 12 kilometri meşələrini gedib Kosalar kəndinə çıxmışam. Oradan qayıtmışam. Qayıdıb gəlmişəm Cəmilli kəndinə, özü ata kəndi, Xocalı kəndi. İndi nədir problemimiz qardaş? Problemim odur ki, mən niyə hamısı bax belə, mən demirəm ki, mənə verməyəcəklər. Prezidentimizi də Allah canı sağ eləsin. Mən demirəm ki, verməyəcəklər. Prosta əsəbimlə oynayırlar. Necə oynayırlar? Hamısı küz oynayır, biri bütün hamısı köçürürlər, 3 dənə Xocalı sandırırlar. Məni sındırırlar. Erməni məni sındıra bilmədi, amma bunlar məni sındırdı. Bunlar istəyir ki, bilir ki, mən əsəbiyyəm, istəyirlər ki, özümü dağılıyam. Nə deyə fermələrsən? Bax, erməni, bax, erməni, bax, bu sinəmi dağılıyım. İstəyir ki, bütün hər yerimi açıb, canlı qəlbəni, hələ qəlbəni yeri özü də var. Niyə mənə bir zülüm eləyirlər? Mənə deyirlər ki, mənim iki qızım boşanıb, bilirsən, niyə boşanıb? Ona görə boşanıb ki, ona görə mənim qızlarım boşanıb ki, görürlər ki, yeriyə gedənə pis baxırlar. Bu da, bu da 10 ildir biri boşanıb, biri neçə ildir boşanıb. Mən deyirəm, tala hep belə gəlir. 4 qızım var, ikisi yarayım, ikisi yarmayım. Hamısı da adilini, hamısının özünü çıxarışdır, adilini körək pul alır, hökumətdən ayrı zaten. Mənə deyir ki, sənə zaten 9 nəfərə 4 otaq verən bir yerdə yaşayır. Və mən sinirmə, mən deyirsin, qızım, deyirsən, niyə ağlayırsan? O balam mənim əlində ölmürdü. Herzimdən tutur zadı tifonə çırpan, nə dəyidi bax. Hanı, onu gəti bura. Gəti, o qız, gəti, hanı. Elcanı, onu gəti bura. Elcanı, əlindən uşağı tifonə vurduğum yerdə uşağın başına. Öldü, sonra dirildi. Mən sinir xəstəsiyəm, mən. Mən Qarabağlılara ev verir, maşın verir. Amma mən adilmə, deyirəm, qızların adı çəkməyəm, təkməyəm ki, verəsəm.